elədi. Yəni kimi qanı eləyibsə, desin qanı elədi. Qanı eləməyibsə, sabah saat 10-da gedək prezident aparatının qabağına, orada yəqin bizi qarşılayacaqlar, orada şikayətimizi eləyək. Vəssalam. Şu? Hamı bir nəfər orada, 10 tamamda orada. Qalışın, Əsadı bu ərazi deyil. Sabah elin polisi fikirləşsin. Sabah söylürlər də ki, yenə gəldilər də bunlar. Sabahdan çox polis oldu. Olsun. Qağılışın, geç. Geç. Batarikan qutarmadı. Powerbankla. Səs sabahın polisi qırqına çıxdı. Elə biz necə yenə gəldik siz. Qınamıram, ey qınam, çıxaraya dizi üstündə milləti. Ancaq belə işimi düşən yadamışıq. Düz deyil. Adam zat da tutmurlar, belə baxışı var. 5 nəfər var. Qaraş, axşam olacaq, 18 nəfər indir dəqiqə. Məndə 3-5 nəfər idi. Məşhur adamsan, bu bax. Yox, profilində yox, qalaldı. Profilində olsun, bunu keçmişim. Gedir zəhmət olmuş. Daha gedməyə başlayın. Gəlin zəhmət olmuş. Kim tutmayasınız bunu? Dən tutmaq istəyirdilər, belə elə. Bu da bunlardan da fikir verir. Yəni, o aradan çıxartmış gücə, mitingdən çıxandı. Ancaq biz belə eləyə bilərik. Allaha and olsun. Sağ olun, üç. Yandırıblar, nə qayrıblar bilmir, gözləri eləyiblər, iki tirəlik oldu. Yandırıblar. Bəli, bəli. Bəli, belə oldu. Torpaq da bizimdir, ölkə bizimdir, gedmirik. Biz nesimiyyənlər cəmatı, hamısı dilənçi günlə, hamısı bax, biz nesimiyyənlər cəmatı, bax, dilənçi günlə. Sadarak yandı, Diglas yandı, Qasmo yandı, o ticarat yandı, bu ticarat yandı. Bizim xaricdə məndən, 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 Onlara bax, 5-6 dənə belə qotur-motur gətirib dökürlər. Evet, təşəkkür. Thank you.